Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. İtalyalı məşhur aktör Nino Castelnuovo bugün vəfat edib. Biri az axşam azı istinadən xəbər verir ki, aktör uzun sürən xəstəlikdən sonra 84 yaşında Romada dünyasını dəyişib. Qeyd edək ki, Castelnuovo 1964-cü ildə çəkildiyi Şeirburq Çətirləri filmi ilə məşhurluq qazanıb.